O Hazreti Mübarək adı Əli Aleyhisselamdı. Nəqi o Hazretin ləqəbidi. Atası İmam Məhəmməd Təqi Aleyhisselam, anası Susən xanımdı. İmam Əliyə Nəqi Aleyhisselam hicrətin 214-cü ilində, Zilhəcci ayının 15-də Məmun Ərəşidin xilafəti zamanı Mədinədə dünyaya gəlib. Künyəsi Əbül Həsəndir. Əzəndə ona Əbül Həsən Salis, yəni 3-cü Əbül Həsən deyirlər. Bu mənada ki, 1-ci Əbül Həsən İmam Musa Aleyhisselam, 2-ci İmam Rıza Aleyhisselam cənablarıdır. O Həzrət orta boylu, qırmızıya mayıl ağ üzlü, yanaqları bir qədər şişkin, iri gözlü, qaşları aralı, dişləri iri açıq alınlı idi. Qəmli adamlara o cənab baxanda onların dərdi qəmi azalardı. O cənabı görən hər kəsin qəlbində ona qarşı məhəbbət yaranardı. Bununla belə onun heybəti də çox böyük idi. Düşmənləri onun qarşısında təməllüq edərdilər. O cənabın mübarək dodaqlarında həmişə təbəssüm əlaməti görünərdi. Daim Allah Taalanın zikrini edərdi. Yol gedəndə kiçik addımlar atardı və çox vaxt piyada gedəndə tərlərdi. Yerişi vüqarlı, özü təmkinli və həyalı idi. Danışanda öz həmsöhbətinin üzünə baxmazdı, ucadan danışmazdı, məclislərdə yuxarıda oturmağa meyli göstərməzdi, amma onu hər məclisin sədrində əyləşdirərdilər. O cənab Məmunun xilafəti zamanında dünyaya gəlib. Ondan sonra Məmunun qardaşı Mütəssim, onun oğlu Vasil, onun qardaşı Mütəvəkkil, onun oğlu Müntəsir, onun da oğlu Müstəyim və Mütəvəkkilin, o biri oğlu Mütəs xilafət edən zamanlarda yaşamışdı. Bu 7 Abbasi xəlifələrindən o həzrətə çox böyük zülmlər, ihanətlər və hörmətsizliklər varid olmuşdu. Xüsusilə Mütəvəkkil onun ən qəddar düşməni idi. O zəmanədən şikayət etməyi sevməzdi. Hər dəfə ona edilən təzyiqlərin, əzab-əziyyətin acı dadını hiss etsə də, yenə öz təmkinini itirməz, sakit, mədəni bir görkəmdə durar. Həmişə belə vaxtlarda əlini o uca göylərə uzadıb ilahi kəlmələrini pıçıldayardı. Bəzən pıçıltılar, bu Allah kəlamlarda onu əhatə edən zalım adamları, hökumət idarələrində çalışan məmurları qıcıqlandırır. İmam Əli Nəqiyə qarşı ciddi cəza tədbirləri görmək üçün hiləyə əl atırlar. İmam saf adam idi. Əbəs yerə ona Nəqi ləqəbi verməmişdilər. Onun bir saflığı, təmizliyi xilafəti qorxudurdu. Bu bədxah niyyətli adamlar imamın sakit, təvazökar görkəmdə durmasından da arxayın ola bilmirdilər. Nəhayət, illə yolu tutmuş bu adamlar mütəzzin xilafəti zamanında ona zəhər verdilər. Ölümünün yaxınlaşdığını hiss edən İmam Əli əleyhissalam öz oğlu İmam Həsən Əskəri əleyhissalamı çağırıb, Rəsul-i Əkrəmin Allahın salamı olsun ona və başqa peyğəmbərlərin mirasını, nuru, hikməti və ismi-əzəmi ona təslim etdi. Bu zəhərin təsirindən o cənab 254-cü hicri ilində Rəcəb ayının 3-də 40 yaşında Samirədə şəhid edildi. Onun oğlu İmam Həsən Əskəri əleyhissalam ona güsül və kəfən edib, namaz qıldı və 10 ildən artıq öz ailəsi ilə birlikdə yaşadığı evdə dəfn etdi. Səhih rəvayətə görə o Həzrətin 4 oğlu, 1 qızı olub.